Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Tez-tez geyimleriyle gündem yaradan müğənni Nigar Cəmal bu dəfə yataqdan görüntüleriyle diqqət çekib. Publika az xəbər verir ki, ifaçı rəfiqəsi ilə birlikdə Azərbaycanın məşhur qış kurortlarından birinə üst tutub. O, qısa səfərindən görüntülərini Instagramda paylaşıb və qışı sevdiyini yazıb. Bəzən şəhərin səs küyündən uzaq olmaq istəyirsən. Mən qarı, dağları, təmiz havanı, sükutu sevirəm. Ulduz paylaşımına yazıb. Səhər rutinini də lendə alan məşhurun bu görüntüləri Instagramda maraqla qarşılanıb.